Hörmətli məclis iştirakçıları, qonaqlar, sənət adamları, mətbuat işçiləri, bugün tanınmış klassik muğam ustası Məşədi Məhəmməd Fərzəliyev şalının anadan olmasının 150 illiyi münasibətilə filologiya üzrə fəlsəfə doktoru, muğam irsimizin tanınmış tədqiqatçısı Gülseyin müəllim Kazımovun Arya Ərsiyə gətirdiyi Salam Məşədi kitabının təqdimatına yığışmışıq. Bu münasibətlə və ümumiyyətcə bizim böyük sənətimizin, muğamımızın şərəfinə məclisimizin bundan sonra yüksək əhval-ruhiyyədə keçməsi üçün gəlin bir ürəkdən alqışlayaq bu məclisimizi. Gülseyn müəllim haqqında və bir Məşədi Məhəmməd Fərzəliyevin yaradıcılığı barədə çox qısa məlumat vermək istəyirəm. Bütün Azərbaycan muğamatı ilə bağlı məlumat olanlar hər iki şəxsi inanıram ki, yaxşı tanıyırlar. Məşədi Məhəmməd Fərzəliyev Şuşalı, Şuşada doğulubdu 19-cu əsrdə və gənc yaşlarından qeyri-adi səsi, xüsusilə də deməli, gür zəngulələri ilə muğam ifaçılarını və dinləyicilərini heyran qoyub. Azərbaycan muğamının ifaçılığı tarixində hər xanəndə bir muğamın ustası kimi tanınır. Kimi Seyyahın, kimi Kəsmək Kəsənin, məsələn, Cabbar Qaryağdıoğlu Mahurun, İslam Abdullayev tutaq ki, Zabulun, Seyyahın və Məşədi Məhəmməd Fərzəliyevin ən böyük uğurlarından biri də onun Şuşlar muğamının qeyri-adi ifaçılarından biri kimi tanınmasıdır. O, ömrünün müəyyən bir hissəsində yaşayandan sonra indi də məlum olmayan səbəblərdən 29-cu ildə Türkiyəyə getmiş və ömrünün axırına qədər, təxminən 90 yaşına qədər, vəfat edənə qədər orada yaşamışdı. Və Gülseyn müəllim yaradıcılıq irsi naməlum olan, hələ indiyə nə qədər də bir sıra məsələləri tam açıqlanmayan bu qeyri-adi sənət fədaisinin həyat və yaradıcılıq yolundan ibarət kitabını Salam Məşəd adlandırmışdı. Burada bir sıra qaranlıq faktlara aydınlıq gətirilmişdi. İlk dəfə olaraq Məşədi Məhəmməd Fərzəliyev Şuşalının bir sıra dövlət səs arxiv deməli, yazılarında saxlanılan deməli, materialları üzə çıxarılmışdı. Türkiyədə yaşayan bir sıra azərbaycanlılarla əlaqə saxlanılaraq onun Türkiyədə verdiyi konsertlərin deməli, afişaları, proqramları, ümumiyyətcə, muğam sənətimizin Türkiyədə təbliği sayəsində gördüyü işlərə aydınlıq gətirilmişdi. Bu barədə əlbəttə geniş danışmaq üçün mən indi böyük məmnuniyyətlə Salam Məşədi kitabının müəllifi, filologiya üzrə fəlsəfə doktoru, muğam irsimizin tanınmış tədqiqatçısı və bugünkü məclisimizin səbəbkarı, hörmətli Gülseyn müəllim Kazımovu böyük məmnuniyyətlə səhniyə dəvət edirəm. Alqışlayaq gəlin. Buyurun Gülseyn müəllim. Hoş gəlmişsiniz, sizi təbrik edirəm. Hamının adından sizə can sağlığı arzulayıram. Çıxış etməyəcəksiniz. Yox, oradan da. Deməli, bizim burada deməli, muğam ifaçılarımız və deməli, çalğı alətləri üzrə nümayəndələrimiz iştirak edirlər. Mən onlardan xahiş edirəm, səhnədə öz yerlərini tutsunlar. Çünki bir sıra deməli, muğam ifaları da bizim proqramımıza daxil edilibdir. İndi isə Gülseyn müəllimin ürək sözlərini eşitmək istəyərdik. Əvvəla, bugün iş günü olduğuna baxmayaraq, vaxt tapıb həm bizim böyük xanəndəmiz Məşədi Məhəmməd Fərzəliyevin ilə həm də yubiley günüdür, əsas müəllim, yubiley ilidir onun bu il. 150 ili tamam olur.
və həm də onun haqqında yazılan kitabın təqdimat mərasiminə xoş gəlmisiniz və hamınıza minnətdaram. Bəri başdan deyim, sonra yadımdan çıxa bilər də, qocaldıqca adamın yaddaşı zəifləyir deyirlər. Kitabın ərsəyə gəlməsinə görə Beynəlxalq Muğam Mərkəzinin direktoru, xalq artisti, gözəl piyanoçu, Profesor Murad Hüseynova öz səmimi təşəkkürümü bildirirəm. Kitabın ərsəyə gəlməsində mənə yaxından kömək etmiş və hətta imkanım olsaydı onları həm müəllif yazardım, amma çoxdurlar da, çox həm müəllif yaza bilmirəm. Turan İbrahimov oturub burada, deməli, tədqiqatçı alimdir, həm də bizim böyük yazıçımız Əzizə Cəfərzadənin oğludur. Onu alqışlayaq. Yazışı Kənan Hacını alqışlayaq. Bugün Türkiyədə təhsil alan Isparta'dakı Süleyman Dəmirəl Universitetinin tələbəsi 17 yaşlı Amin Namazlını. Onu da alqışlayaq. Çünki texniki cəhətdən bu kitab 2 aya ərsəyə əmələ gəlib. Düzdür, materiallarımız xeyli var idi. Bir şey də qeyd edim ki, Əsəd müəllim, bu kitab necə oldu, yarandı. Biz əslində Məşədi Məhəmməd Fərzəliyevin məzarını axtarırdıq. Bizim 4-5 deməli, muğam karifeyimiz var ki, onların məzarı itib batıb yoxdur. Onlardan biri məşhur xanəndə, heyf kisəsi qalmayıb, Məşədi Hacı Hüsüdür. Aşqabadda dəfn oldu, Aşqabada gedib, orada oxuyub. Mollalar onu oxumağa qoymadılar. Ancaq minbərdən azan verəndə, lap süb azanı verəndə bütün şuşalları yıxılıb gələrdi ki, heç olmasa onun azanda, azan səsinə qulaq asa. Çünki azan səsi də muğamatın müəyyən, indi mən musiqiçilə yerləşik deyə bilmərəm hansı muğam üstündə oxunur, amma muğam üstündədir. Amma azanda zəngülə vurmaq olmaz, oxumaq olar. Onlardan biri, deməli, məşhur 19-cu əsrin ortalarında Mirzə Məhəmməd Həsəndir, Şamaxlı xanəndə, çox məşhur xanəndədir. Köçüb gedib, kör olandan sonra o xalça yığan olub, xalça firuş, kör olub, kar olub, eşitməyib. Xalçalarını götürüb satıblar, quru yurtda qalıb, köçüb gedib Göyçəyə, qohumları gələ, orada da vəfat eləyib, məzarı hardadır bilinmir. Mirzə Güllər. Səsini ilk dəfə Vala yazdırmış Azərbaycan qadın xanəndəsi. 1914-cü ildə yazdırıb səsini. Onun da məzarı yoxdur. Yəni, bunları sadalamaqla onu demək istəyirəm ki, onların bəzilərinin məzarı indiyə kimi tapılmayıb. Onlardan biri də Məşədi Məhəmməd Fərzəliyev Şuşalıdır. 1962-ci ildə rəhmətə gedib, İstanbulda dəfn olunub. Çox da uzaq tarix deyil, amma bütün bunlara baxmayaraq məzarın axtarışı hələlik bir nəticə verməyib. Güman edirəm ki, axtarış nə baxsa. Bir də bu günlərdə mənə bir məlumat gəldi Türkiyədən ki, onun dövründə, onun konsertlərində iştirak edən adamlardan çoxu sağdır. Və onlar deyir ki, hə, biz Məşədi Məhəmməd, o vaxt Mehmet Feyzalı gedirdi Türkiyədə bu. Ona görə ki, Məşədi, Hacı filan sözlərini 30-cu illərdə qoymurdular Türkiyədə, yəni familiyaların əvvəlini artırmağa. Mehmet Feyzalı, bir də deyim, bir şey də deyim ki, deməli, 1949-cu ildə, yəni bu arxiv sənədləri tapılıb təzə, indiyə kimi tapılmayıb, Moulin Rouge teatrında, Bəyoğlu'da, Məşədi Məhəmməd Fərzəliyevin səhnə həyatının 50 illiyi yubileyi keçirilib. Orada Arşın Malanın operasını oynayıblar. Yəni, bu bizim böyük xanəndəmiz olub. İndi danışanlar deyəcəklər, ona görə bunun hamısı mən danışsam maraqsız olar. Ancaq Məşədi Məhəmməd Fərzəliyevin irsi çox böyükdür. Bax, indi Turan müəllim şahiddir, mənlə səs yazmaları arxivində. 50-dən çox deməli, muğam parçaları, muğam 3 dəqiqə yazırlar cəmsi, 3 dəqiqə yarım. 3 dəqiqə yarımda onlar həm muğam oxuyurdu, yəni qısaldırmış şəkildə, həm də ortada təsnif oxuyurdu, çox maraqlıdır. 50-dən çox onun səs yazısı durur. Deyəsən, sizin də sözlərinizi artıq danışmağa başladım, sizə bir şey qalmayacaq. Ona görə danışığımı hələlik dayandırıram.
Biz musiqiçilərimizi dəvət elədik, amma onlara deyəsən deyən olmadı. Əgər mümkünsə kimsə desin ki, gəlin öz yerinizi tutun. Əsas müəllim, buyurun. Turan müəllim, bəlkə siz deyəsiniz. Deməli, hörmətli tamaşaçılar, mən öz giriş çıxışımı çox uzatmamaq üçün, nəzərdə tutduğum sözləri bütün məclisə hesabladığım üçün Gülseyn müəllim haqqında çox qısa məlumat verdim. İndi o məlumatlarıma əlavələr eləmək istəyirəm. Gülseyn müəllimin filologiya üzrə fəlsəfə doktoru olduğunu, Muğam irsimizin tədqiqatçısı olduğunu mən artıq sizə dedim, siz də bunu yaxşı bilirsiniz. O, deməli, Azərbaycan teatrının yaradıcılarından biri olan, deməli, Görani haqqında, Qaranlıqdan işığa, sonra çox məşhur qarmon ustası, Kör Əhəd adı ilə tanınan Əhəd Əliyev haqqında qarmonun əfsanəsi, məşhur muğam ustası Əbdülbağı Zülal, yəni Bülbülcan adı ilə tanınan məşhur xanəndə barəbədə Bülbülcan kitablarının və digər incəsənətimizin görkəmli nümayəndələri ilə bağlı çoxsaylı kitabların müəllifidir. 10 şeir kitabı araya ərsiyə gətiribdir. Onun sözlərinə 30-dan artıq mahnı bəstələnib ki, bu bəstəçilərin sırasında Azərbaycan deməli, bəstəkarlıq məktəbinin çox məşhur nümayəndələri Şəfiqə Axundova, Azər Rızayev, Oktay Rəcəbov və digərləri vardır. Onun sözlərinə bəstələnmiş mahnıları bizim tanınmış deməli, müğənnilərimizdən Baba Mirzəyev, İlhamə Quliyeva, Flora Kərimova və digər çox sevilən populyar müğənnilərimiz deməli, ifa eləyiblər. İndi isə mən icazənizlə bu kitabın araya ərsiyə gəlməsində xidmətləri olan, öz tövsiyələri ilə, məqalələri ilə, ən azı müəllifə dəstək duran, ola qol qanat verən bir sıra şəxsləri deməli, səhniyə dəvət etmək istəyirəm. Agil Məlik o var. Birinci Agil Məlik. Bəli. Agil Məlikov, Milli Konservatoriyanın dosenti, əməkdar insanət xadimi. Əgər zaldadırsa, mən onun səhniyə qalxmasını xahiş edirəm. Əvvəla hər vaxtımız xeyir olsun. Bu gözəl tədbirə cəm olan sənət adamlarını, tələbələri, gəncləri, müxtəlif peşə sahiblərini mən salamlayıram. Gülsən müəllimin bu kitabı uzun müddətdir bu kitabı zərdə işləyirdi, mən bilirdim. Bir neçə dəfə bu barədə söhbətlərimiz olur. Məşəd Məhəmməd Fərzəliyev haqqında mən də uşaqlıqda çox, cavan vaxtlarımda çox işitmişəm. Mən onun o həyatı ilə, yaradıcılığı ilə məşğul olan adam olmamışam. Amma yaşlı nəslin nümayəndələrindən, rəhmətli Hacıbəb Hüseynovdan, digər böyük musiqiçilərdən o barədə müəyyən şeylər işitmişdim. Amma Gülsən müəllimin belə bir kitab yazması bir qədər də məlumatımızı artırdı. Bu, böyük xidmətdir. Sənət aləmində belə şeylərə bu nə qədər geniş yer verilməsi özü çox əlamətdar hadisədir. Və ona görə də bu kitabın belə hasilə gəlməsində, ərsəyə gəlməsində iştirakçı olan bütün insanlara mən öz təşəkkürümü bildirirəm. Və Gülsən müəllimi də növbəti kitabının sənət adamları haqqında onun çox kitabları var. Demək, çıxması münasibəti ilə onu təbrik edirəm və ona gələcəkdə də bu sahədə böyük uğurlar arzulayıram. Məşəd Məhəmməd Fərzəliyev böyük sənətkar olub, böyük xanəndə olub, Qarabağ xanəndələrindən olub. Onun səs yazıları var, bir çoxları eşidiblər onu, bilirlər. Muğam dəsgahları var, oxuyub. Və keçmiş xanəndələrin
muğam bilgileri təkcə muğamatla məhdudlaşmayıb. Onlar klasik ədəbiyyatı çox gözəl biliblər. Onların arasında həm də şeir yazmaq, qəzəl yazmaq istedadı olan Cafar Qaryağdıoğlu kimi, Bülbül Qaryağdı kimi və digər xanəndələr olublar ki, həm də qəzəliyyata, şeiriyyata, klasik ədəbiyyata yaxından bələd olublar. Ona görə də onların həyatı bizim üçün bugün də olduqca maraqlıdır. Mən çox, mən bir neçə dəfə də bunu demişəm ki, hətta bu müqamatın tədris olunduğu məktəblərdə bizim bu klasik sənətkarlarımızın, xanəndələrimizin haqqında da müəyyən bir dərslik də tərtib eləmək olar ki, onların həyatı məktəblərdə də öyrənilsin. Bu tələbələrimizin bilginin, dünya görüşünün o xanəndəlik yolunu, sənətini gələcəkdə özünə peşə eləmək istəyən tələbələr, şagirdlər üçün olduqca maraqlı olar. Allah rəhmət eləsin, Füzuli elmə böyük qiymət verir. O deyir ki, şair elmli olmalıdır. Şairin elmi olmasa, onun şeirinin kəsəri olmaz, onun şeirinin gücü olmaz. Elə xanəndəlik də bilən sinədir. Xanəndəliyin də, xanəndəlik sənətinə yələnmiş adamların da hansının ki, savadı çox olub, təhsili çox olub, dünya görüşü geniş olub, onların sənəti də böyük olubdur. Bunlar var nümunə üçün, mən deməyə bir hazret görmürəm onları bir-bir saymağa. Gülsəm müəllim, sizi təbrik edirik. Çox arzu edirik ki, gələcəkdə də bu işləri davam elətdirəsiniz və bundan da gözəl, maraqlı tədqiqat əsərləri yazasınız, aşkarlayasınız. Bizim sənət adamları, elmi ictimaiyyət oxusun və bunlarla tanış olsunlar. Təbrik edirəm. Aqil müəllim, bir dəqiqə. Deməli, Aqil müəllimin yubileyidir Heydər Əliyev sarayında. Çox maraqlı bir şey dedi. Deyir ki, mən ərzə vermişdim işdən çıxmağa, yolum uzaqdır falan da gedib gəlməyə. Bu da yayılmışdı konservatoriyada, hamı işitmişdi. Bir gün deyir, pilləkənlə mən düşürəm, Arif Babayevdə qalxmaq istəyir, aşağıda dayanıb. Deyir, mən gördü, dayandı, deyir ki, İndi Qarabağlıdır ilə də. Deyirlər, gedirsən. Hara gedirsən. İndi Aqil müəllim, heç yerə getməyi, hələ sən oxuyasın. Deməli, bizim... Nəyə hara istəyirsən, çək, amma oxu. Bizim musiqçiləri alqışlayırıq. Nurlan Cəbizadə çox gənc, amma mahir tarzəndir. Bu, Milli Konservatoriyanın müəllimidir. Vallahi, 20-ci illərin atkretkaları vardı, mən onlardan birini görmüşəm. Cafar Qaryağdıoğlu, Qurban Pirimov, bir də desən Saşa Ağnizaşvili. Bunlar şöyünə o milli geyimlərdə atkretka. Orada Tarsalan sağda oturur. İndi oxuyan sağda oturur. Sonra ondan sol tərəfə Tarkəmansa. İndi xanəndələr ortada otururlar. Bilmirəm, bu değişikliyi nə isim? Amma əslində mənə xoşuma gəlmir bu. Xanəndə yəri qırağda oturur. Keçmiş qayda qanun belə olur. Neysə. Bir özgə həva var bu Səfa Ahmet. Bir dəfə həssə otan oturdum. Gördüm şairlər şeir deyirlər, zaman vaxtımdır. Dedim, ay Allah, kaş mən də yazaydım. O vaxt Əzbaba Gili, Bəhram Mansurov, çox adamlar bizim meclislərdə olurdular. Atam xiridardı bunlar, yığıb gətirirdi, gözəl meclislər olurdu. Bir gün oturdum, qələm dəftər qoydum qabağıma. Dedim, görüm, yaza bilərəm, bilmərəm. İlk şeir nümunəm 5 beytdən ibarət oldu, qəzəl formasında. O məclislərdən ilham aldım, mövzu tapdım da, var belə bir şey. Yazdım orada. İndi bu tədbiri də görəndə o beytlər düşdü yadıma. Gördüm ki, çox münasibət var, çox oxşarlıq var ki, bir özgə həva var, bu, belə yazmışdım. Bir özgə həva var bu səfa məclisimizdə.
Ruhani qida var bu səfa məclisimizdə. Alim özü, şair sözü, loğman gözü vardır. Çox dərdə dəva var bu səfa məclisimizdə. Söz mülkünün hər bir daşı üstə qoyanın daş, əhdində vəfa var bu səfa məclisimizdə. Hər kim ki içib bəzmimizin söz şirəsindən, çeşmində ziya var bu səfa məclisimizdə. Ağillərə ağil kim, gördüm də artıq yaza bilmirəm 5000. Ağillərə ağil kimi qiymət verib ağil. Arif, ürəfa var bu səfa məclisimizdə. Alim, üləma var bu səfa məclisimizdə. Baxıram, görürəm, bu da hələ məclisdə. Qamdır məqami eşqə, ki eşqə ufəti candır ama. Can verme gami eşka, ki eşka ufeti candır ama. Eşka ufeti can oldu imeş, kuri candır. Eşka ufeti can oldu imeş, kuri candır. Yaxşı görünür sure, timah başların maya. Yaxşı görünür sure, timah başların maya. Yaxşı nəzər etdin də sənə camı yaman deyər. Yaxşı nəzər etdin də sənə camı yaman deyər. Gər dərsə biz o yolu ki gözəyədlər də vəfa var. Səhv zuliyə ki gözəllərdə vəfa var. Aldanma ki şahin sözü əbəddə yalan deyər. Aldanma ki şahin sözü əbəddə yalan deyər. Aldanma ki şahin sözü əbəddə yalan deyər. Aldanma ki şair sözü əlbəttə yalan ki mən həm razıdım canan ilə. Ey xoş ol günlər ki mən həm razıdım canan ilə. Neyməti vəslin görünür, nazın çəkərdim canan ilə. Görməmişdi gülşəni yeşin, görməmişdi gülşəni yeşim, xəzani təfriqəm olmamışdı tirə yamım şəmi hicran ilə. Məhvəşimdən dustlar dövran cidaya istər mənim düşmənimdir. Hiç bilmem, geçmişem dövran ile maya. Thank you.
yaşırıp sakladım elden. Aman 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 bedel aman aman. Yaşırıp saklardım elden, dağ hicranına gelir. Ekmek olsaydı müdara, dideyin giryan ile. Yetse gel aşıkları, Afgan, Afgan, Nasrul. Yetse gel aşıkların, Afgan, Afgan, Nasrul. Yetmek olmaz mahveçler vesline, Afgan ile. Zövgüden bir bahçe bağlandı kitabı ömrüme. Zövgüden bir bahçe bağlandı kitabı ömrüme. Koymadı dövran keçe övgatım ol ünvan ile. Ey Füzuli, ey Füzuli, ehteri bəxtim sayıl olmadı. Kim olan birden müqarin ol mehitaban eleyen. Canı kim cananı için sevse cananı sever. Canı kim cananı için sevse cananı sever. Canı için kim ki cananı sever, cananı sever. Herkesin alemde miqdarınca dur tabinde mey. Menle bir can alimi Hızralı heybanın sebeğin. Aşık başı məşuqa feda olmasa olmaz. Aşık başı məşuqa feda olmasa olmaz. Bu resmi rahi eşkülü ta olmasa yolmaz. Yaman aman, aman aman ah yar hay. Aşık gel ola padişahı meşrik-i məğrib. Məşuqa kapısında geda olmasa yolmaz. Aman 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 ey canım. Nazr eylemişem sen kimidir yârim olay. Nazreylemişem sen kimdir yârim olaydı. Gönlüm qara xalim, qomərim kârim olaydı. Ötüm yanağınla, qomərim kârim olaydı. Nazreylemişem könlüm zülfünlən olan gün. Nazr eylemişem könlüm zülfünden olan gün. Kurban eliyim kuşeyi çeşmindeki kavem. Kurban eliyim kuşeyi çeşmindeki kavem. Olmaz böyle kavmet, böyle gerdem, böyle sinay. Olmaz böyle kavmet, böyle gerdem, böyle sinay. Ah ah ne diyeyim şükrü Kur'an'ın keremine. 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 Adil müəllim, çox sağ olun. Gözəl ifaçılarımıza da minnətdarlığımı bildirirəm. Ümid edirəm ki,
tədbirimizin sonuna qədər belə şövqlə, ürəkdən ifa edəcəklər və məclisimiz böyük bir deməli sənət proqramına həm də çevriləcəkdir. Gülsəyin müəllimin kitabında çox maraqlı bir fakt var. Bir dəfə İrandakı məclislərdən birində Cabbar Qaryağdıoğludan soruşublar ki, sənətdə özünüzə rəqib görürsünüzmü? Və o bu sualı belə cavablandırıbdı. İki nəfər mənə rəqib ola bilərdi. Biri Seygah Qasımdı, ikincisi Məşədi Məmməd Fərzəliyevdi. Amma mənim xoşbəxtliyimlə birincinin zil səsi yoxdur, ikincinin isə dərin musiqi savadı yoxdur. Beləliklə də dünya şöhrətli muğam ustası, şərq musiqisinin və muğamatının peyğəmbəri sayılan Cabbar Qaryağdıoğlunun o zirviyə qalxmasında iki amilin rolu olmuşdu. Buradan belə çıxır ki, zil, səs, yəni Allahın verdiyi qabiliyyət, bir də bunu təhsil hesabına, elm hesabına cilalamaq, artırmaq. Amma istənilən halda böyük sənət ustasının və ustadlar ustadının bu sözündən belə çıxır ki, onun özünə rəqib sayacağı xanəndələrdən biri istənilən halda Məşədi Məhəmməd Fərzəliyev olmuşdu və bunun özü artıq onun sənətinə verilən ən yüksək qiymət idi. Mən indi Gülsəyin müəllimin kitabından elmlə bağlı, təhsillə bağlı, yəni Allahın verdiklərinin üstünə insanın özünün nələrsə əlavə etməsi ilə bağlı bu statı təsadüfən çəkmədim. Çünki indi söz verəcəyim şəxs elmi təfəkkürün daşıyıcısı, elm nümayəndəsidir. Mən indi böyük məmnuniyyətlə sözü, deməli, professor, sənətşünaslıq üzrə elmlər doktoru, Abbasqulu Necəfzadiyə verir və o ürək sözlərini bölüşmək üçün onu səhniyə dəvət edirəm. Gəlin alqışlayaq Abbasqulu müəllimi. Salam, hörmətli tədbir iştirakçıları. Sözün düzü mənim üçün biraz gözlənilməz oldu söz verilməyimə. Amma kitabı oxumuşam, yəni tam yox, vərəqləmişəm. Gülsəm müəllim, doğrudan da mən konservatoriyada olanda bizim əməkdaşlara da dedim ki, bu kitab hər birimiz, hər bir tədqiqatçının stol üstü kitabı olmalıdır. Çünki baxın, burada nə qədər Məşədi ilə bağlı nə qədər faktlar, bilmədiyimiz faktlar əyani şəkildə kitabda göstərilir. Yəni, hər bir tədqiqatçı dönə-dönə bu kitaba müraciət etməlidir. Yəni, muğamşınaslıqla bağlı yazılan əsərlərdə. Və ona görə Gülsəm müəllimə çox-çox təşəkkür edirik. Özü də bu, bu onun haqqında yazılan kitab, Məşədi haqqında yazılan kitab çox böyük zəhmət tələb eləyir. Bu vaxta qədər eşidirdik ki, kimsə yazıb və istinad eləyib, həmin istinadları əyani olaraq Gülsəm müəllim o həmin faktları, arxiv materiallarını, yəni çoxunuzda yəqin ki, bu kitablar var, orada əyani şəkildə o faktlar gözümüzün önünə gəlir. Və kitabı da dəyərləndirən həmin faktlardır. Çox oxumuşuq, eşitmişik, filan kəs belə deyib, filan kəs belə yazıb, amma kitabı bayaq dediyim kimi dəyərləndirilən, onun o faktların gözümüzün qabağına gətirilməsidir. Gülsəm müəllim, sizə təşəkkür edirik, çox sağ olun, minnətdarıq ki, bizim elm aləminə bax, belə bir kitab təqdim edirsiniz. Çox sağ olun, Abbasqulu müəllim. Kitabda yazılır. Kitabla tanış olduqca Gülsəyin Kazımlının öz peşəsinə ciddi və məsuliyyətlə yanaşmasını görür. Doğma xalqının musiqi mədəniyyətinə, ulu muğamlarımıza və muğam ifaçılarına sevgisinin vurğunluğunun şahidi oluruq. Kitabın özəl cəhətlərindən biri də budur ki, kitab rahat oxunur və oxucuya hər səhifədə yeni bir fikir, informasiya bəxş edir. Kitabı vərəqlədikcə, Məşədi Məhəmməd Fərzəliyevin oxucuya məlum olmayan həyat səhifələri, eləcə də müəllifin öz qəhrəmanına səmmi sevgisi, nurlu düşüncələri bütün parlaqlığı ilə təcəssüm olunur.
Bu sözlərin müəllifi Salam Məşədi kitabına ön söz yazan xalq artisti, bəstəkar Sərdar Fərəcovdur. Mən Sərdar müəllimin ürək sözləri ilə daha geniş tanış olmaq üçün onu məmnuniyyətlə səhnəyə dəvət edirəm. Salam əleyküm. Hər vaxtınız xeyir olsun. Və Gülsəm müəllim, sizi bir daha təbrik edirəm. Növbəti bir kitabınız işığınızı gördü, cəmaata təqdim olundu. Belə bir söz var xalq içində, deyirlər, görülən işdən gül iyi gələr. Siz artıq gülzara çevirmişsiniz öz yaradıcılığınızı. Görün, neçənci kitabdır və xüsusilə son vaxtlar Azərbaycan xalq musiqiçiləri ilə, muğamlarımızla bağlı nə qədər tədqiqat işi aparırsınız və bu işi ürəklə edirsiniz. Bir yaxın mən Məşədinin şəkilinə baxıram və Gülsəm müəllimə baxıram. Gülsəm müəllim, yaman bənzərliyimiz var Məşədi ilə. Fikirləşirəm, bəlkə qohum olmuşsun. Hər halda nəsə var ki, bu məhəbbət sözə gəlib və bu rəhmətliyi yenidən siz meydana getirdiniz. Bilirsiniz, Azərbaycan xalq musiqisi haqqında nə qədər kim nə yazır, nə qədər tədqiqatlar var, yenə azdır. Elə bil ki, həmişə işin cövhəri dərində qalır. Nəsə, hələ də özünü biruzə verməyən çoxlu sirlərimiz qalır. Və mən də həmişə deyirəm ki, elə bil, bunlarla öz xilaskarını gözləyən nağıl qəhrəmanları kimidir. O tədqiqatçıları mən həmin o nağıl qəhrəmanlarını bənzədirəm ki, girişsinlər, qorxmasınlar, o qiymətli xəzinənin yerini tapsınlar, xalqa təqdim biləsinlər. Və əlbəttə ki, sizin gördüyünüz bu iş, indi də biz onu təqdir edirik, tərifləyirik, qiymətləndiririk. Zaman gəlincə daha da artıq qiymətini alacaq. Çünki bunlar artıq mənbə olacaqdır və o mənbəyə müraciət edənlər çox olacaq və o mənbədən bəhrələnən çox olacaq. Bir daha sizə təşəkkür edirik. Çox sağ olun, böyük iş görmüşsünüz və yeni kitabları gözləyirik. Sağ olun. Sağ olun. Yeri gəlmişkən hamımıza məlum olan bir həqiqəti mən bir də xatırladım ki, Sərdar müəllim Üzeyir Hacıbəyov ev muzeyinin direktoridir və mənə elə gəlir ki, o dünyanın ən xoşbəxt insanıdır. Çünki dünyanın ən dahi bəstəkarının o yaşadığı evdə işləyir, onun nəfəsi hopmuş divarlarla, onun vaxtı ilə istifadə etdiyi əşyalarla ünsiyyətdə olur. Üzeyir Hacıbəyov ruhunun davamçılarıdır. Bütün Azərbaycan istəyir muğamat ustaları olsun, istəyir bugünkü estrad olsun. Bütün yönləri ilə bir yerdə Azərbaycan musiqi mədəniyyəti dahi bəstəkarımıza borçludur. Onu da Şuşa mədəniyyəti verib bizə və bütün bunların hamısı, bu Şuşada qazandığımız böyük qələbəmiz, ordumuzun qələbəsi, həm də Üzeyir Hacıbəyov sənətinin, həm də muğam sənətimizin qələbəsidir. Gəlin bu qələbə münasibəti ilə bütün xalqımızı bir daha alqışlayaq. Böyük Seyid Əzim Şirvani vaxtı ilə yazırdı. Qoymaz ol tari müğənni niyə ağuşindən, düşməz ol xanəbərən dazilərin duşindən, huş ilə güş edə hər kimsə gedər huşindən, qəfləyi pəmbəti çək, pəmbəyi çək səndəxi can yuşindən, ta ki əsrari nihanə olasan bərxurdar. Bəli, musiqi sənəti bizim qulağımızdan qəflət pambığını çəkir, bizim qəlbimizi gözəlliklə, sevgi ilə doldurur, onu çirkdən təmizləyir. Ona görə dahi Yunan müdriki Platon 2500 il əvvəl bu müdrik və dahiyanə sözləri demişdi. Musiqi Allahı dərk etmək üçün ən qısa və ən yaxşı yoldur. Və buna görə də bütün muğam ifaçılarımız dünyasını dəyişmiş və bugün yaşayan və onların silahdaşları olan musiqi alətlərinin tarzənlər, kamança ustaları və bütün o trionu yaradan kəslərin hər birisi əslində müqəddəs bir işə, müqəddəs amala xidmət edirlər. Bu amala xidmət edən şəxslərdən biri də məşhur tar ustası, əməkdar artist Valeh Rəhimovdur. Mən böyük məmnuniyyətlə Valeh müəllimi deməli, səhniyə dəvət edirəm. Ürək sözlərini bizlə bölüşmək üçün.
xas fərəsini verərsən mənə. Sonra. Balaca. Axşamınız xeyir olsun. Gözəl məclisin gözəl iştirakçıları. Belə mötəbər məclislərdə iştirak etmək həm musiqiçilər, həm yazarlar, həm də xalqımız üçün xoşdur. Çoxdandır belə məclislər keçirilmir. Amma keçirilsə mütəmadi və xalqın maddi mənəvi dəyərlərindən söhbətlər açılsa və onu da musiqi müşahidə etsə və qəzəlxan şairlərimiz öz qəzəllərini, öz şeirlərini bizə ərmağan eləsələr, biz olduqca xoşhal olarıq. Həm bundan qocaman xanəndələrin ruhları pərvazlanar, həm də biz və xalqımız bundan böyük ruh yüksəkliyi keçirər. Mən elə bir şeydən danışmaq istəyirəm ki, balaca da olsa, Məşəd Məmməd Fərzəliyevin sənətində üzdə görünməyən, amma sənətinin alt qatlarında olan dəyərlərdən. Günlərin bir günü Hacı Vasim Məmmədəliyevin qardaşı Vamiq Məmmədəliyev girdi qonaqdın. Dedi ki, atam səni görmək istəyirsən, gedək bizə. Getdik, Hacı Vasim də burada idi, Məmmədəli kişi də burada idi. Xeyli söhbət eləyəndən sonra Hacı qeydi ki, Hacı səs və söz aşıq idi. Həm də mütəllimin, Seyidin aşıq idi. Mütəllim, baba Seyid Şünskin. Dedi ki, Vamiq, dur ged o Təbrizdən lent götürüb gəlmişsən, ha? Kompakt kaset. Götür onu, oxutduraq bir dənə Valeh də qulaq atsın. Görsün ki, Əbülhəsən xan, İqbal Azər Soltan nə xanəndədir və bu nə səsdir. Bu da getdi, götürdü, magnetofonu qoşdular. Xeyli qulaq astıq, amma mən burada elə nümunələr, elə xüsusiyyətlər tapdım ki, sözün düzü mən bunu eşidəndə bu lent yazısını. Şestəy fars oxumuşdu, metroritmik ölçünün altında. Nağara çalır, tarçalan da çalır. Şestəy farsın təranələr altında. Deməli, İqbal Azər Sultan oxuyur. Və orada elə bir deməli, nümunəyə rast gəldim ki, əvvəl mən onu əvvəl eşidən kimi istehzalı gülüşlə biraz qəbul elədim. Çünki onu mən eşitməmişdim. Amma sonra dəfələrlə ona qulaq asandan sonra, nəinki dəfələrlə, aylarla ona qulaq asandan sonra mənim beynimdə yeni fikirlər başladı doğmağa ki, bu haqda artıq yazmaq lazımdır. Və qabaq ictimai kanalda bir nəfər də vardı, baş musiqi birləşikləri redaktor işləyirdi, Əli Aslanoğlu. Mənə dedi ki, sən mənim üçün seygah, bir də şikəsəyi fars haqqında yaz. Dedim, baxaram, imkanım olsa yazaram, mənim üçün bədahətən oldu bu. Dedi, bir fikirləş, yazıb götürüb gələrsən. Dedim, nə üçün belə ilişmişsiniz bu şikəsəyi farsın seygah? Dedi, iki xalq artistinə demişəm, bir cümlədən artıq mənə söz deyə bilmədilər. Nə seygah haqqında, nə də şikəsəyi fars haqqında. Mən də oturdum xırda-xırda beynimdə olanlardan, oxuduqlarımdan, eşitdiklərimdən. Bəhrəm Mənsurov, Əhməd Başqanov, Kör Əyyub, Faiq Çələbiyev, bunlar mənim müqtədir qüdrətli müəllimlərimdir. Və bəli, mən bunları hamısını başladım cəmləyib yazandan sonra, baxdım, gördüm, çox geniş bir məqalə əmələ gəlir. Hətta bu bir elmi işə çevrilə bilər. Məsələn, bu... Azər İqbal Azər Sultan Repərdəsi. Şey səfər. Oxuyur şey səfər. Oxuyur, indi ayaq verəcək. Belə yerə. Mən üzr istəyirəm təbirimə görə. Mən bunu belə eşitmişəm. Düşəm. Abalam, bu muğam nədir, tar nədir, bu düşəm nə məsələdir? Belə təbir olar muğamatda. Mən bunu xeyli düşündükdən sonra gördüm ki, və oxuduqlarından bir də bizim müəllimlərdən biri mənə bir kitab verdi, Yanuş Şipoşun. Deməli, o tədqiqatçıdır. Gördüm orada arxeik, deməli, ifaların təbirləri var. Mən baxdım, gördüm ki, bu tükəm, deməli, çox qədim dövrlərdə
ev heyvanlarının ram olunması zamanı, mən üzr istəyirəm yenə, inəyin öz südünü tam buraxması üçün. Ondan sonra deyilən bir təbirdir. Hətta onu oxşayırmışlar ki, o deməli səhər çünki pazara çıxacaq bu. Hə, mən çox heyrətləndim ki, belə də təbir olar, kəm. Mən demək istəyirəm ki, belə təbirlər bizim musiqimizdə çoxdur. Sadəcə olaraq biz onları ya tapa bilmirik, dəqiqləşdirə bilmirik, ya da onları dərk eləmirik. Mən öz payıma deyirəm. Bu təbirlərdən biri Məşədi Məhəmməd Fərzəliyevin yaradıcılığının at qatlarında olan boz bayatı növüdür. Bizdə bayatların növləri çoxdur. Bu haqda yazırlar da. Çox yazıblar. Həm şeir növü kimi, həm ifa növü kimi, muğamlar kimi. Mən baxdım, gördüm ki, bu nədir? Həmin bu boz bayatı. Burada boz bayatı deyəndə muğamın, yəni ki, bayatının rəngini təcəssüm elətdirmir. Bu, sonda isə, deməli, kitabından kitabı, lügəti kitabı neysə, deməli, orada bu boz bayatı bozlamaq sözündəndir. Qaşqarının kitabından 4 ciltli kitabı var. O kitabda bozlamaq sözünü verir. Yəni ki, məsələn, dəvələri kəsmirlər axı. Dəvələri neşlərlə neşlərləyirlər. Neşlərləyəndə o yağlıdır, pilidir. O hiss eləmir neşləri. Ondan sonra irəyindən o çıxardandan sonra o başlayır bozlamağa. Hayqırır. Özü elə bir ses çıxardır ki, insanı vəhşətə gətirir. Bu bozlamaq sonra gördüm ki, başqa yerlərdə də özünü biruzə verir. Bugünkü gündə onu Rus klasik musiqisində bugün də istifadə edirlər. Rıdayışı forşlaq deyirlər. Yəni, ağlamaq forşlaqı. O belədir. Ona həncərə deyirlər Azərbaycanda. Bu ağlamaq nümunəsidir. Və bunun çox böyük dəyəni Məşəd Məhməd Fərzəliyevin çoban bayatısında, qatar bayatısında bunlarda mən başladım deməli, eşitməyə, hiss eləməyə. Və bu saat hal-hazırda Azərbaycan radiosu, televiziyasının fondunda Qurban Primovun bir lent yazısı qorunur. Onun adı bayatı. Elə bayatı deyib o çalınıb. Amma o bayatı şikestəyi farsdır. Tamam şikestəyi fars çalır. Və orada lələləy bax, bozlamaq budur. Heyvanların bozlamağı bax, budur. İnsan da ağlayanda bəzən belə ağlayır. Lələləy dərəliləy dərəliləy ay amay bax, belə-belə xüsusiyyətlər Məşəd Məhməd Fərzəliyevin bu hələ araşdırılmamış bir sahədir. Amma belə xüsusiyyətlər var. Əgər bunlar olmasa və bunları bugünkü yazarlar tədqiq edib yazmasalar, araşdırmasalar, biz Azərbaycan xalqının mənəvi sərvətindən, mədəni mənəvi sərvətindən bunlar itib batıb gedir. Bunu az-az adamlar bilir, hələ az-az yazıb, köçürdüb, təqdim eləmək lazımdır elmi işlərə. Mən demək istəyirəm ki, yəni bizim qüdrətli sənətkarımız həm gözəl səs, həm də gözəl muğam ifaçısı kimi çox böyük şöhrət tapıb. Çox böyük şöhrət. Onun haqqında xeyli yazıblar, istər Türkiyədə, istər Azərbaycanda çox qüdrətli bir sənətkar olub. Hələ qüdrətli səs az-az olub. Özdə tembral nəsiz. Ola bilsin ki, məclisə uyğun olmadı bəzi dediklərim. Amma hər halda bu onun ifasının bir gün ifadə olunmayan, bilinməyən tərəflərini. Yəni, bunları da xalqımız eşitsə, bilsə, olduqda da çox-çox yaxşı olar ki, artıq bizim sənətimizin, xanəndəlik sənətimizin bu xüsusiyyətləri də var. Çünki qatar oxuyurlar, çoban bayatı oxuyurlar, amma bu dəyərləri
izah eləyə bilmirlər səsinə. Təcəssüm elətdirə bilmirlər. Onların haqqında yazmırlar. Bax, ona görə də mən sizə minnətdaram ki, siz mənə bir gün dəvət eləmişsiniz. Mən gəldim öz fikirlərimi. Yəni, bu artıq yazılmamış fikirlər. Fikirlərimi sizinlə bölüşdüm, cəmaatımız, xalqımızla bölüşdüm. Və yəqin ki, bunu eşidənlər, bu işlə də məşğul olacaqlar. Bu sahəni də işıqlandıracaqlar. Çünki insan bir çox amilləri təbiət hadisələrindən kəsb eləyib. Təbiət hadisələrindən kəsb eləyib. Məsələn, adi bir misal deyim, o da bu işə aiddir. Yazmışam elə, o yazıda var. Məsələn, çox üzr istəyirəm, insanın insan tərəfindən dəfn olunması Kərimdə, Kərimin tarixinə görə Habilin Qabili öldürməsi və onu dəfn edilməsi Habil onu qarğadan öyrəndi. Çünki qarğa ölmüş balasını götürdü gəldiyində yeri qazıdı, balasını qoydu üstünü örtdü. O necə hərəkət eləmişdirsə, elə Qabil də elə hərəkət elədi, onu deməli, dəfn elədi. Bax, ona görə də mən deyirəm ki, bizim xalq sənətimizdə olduqca çox böyük dəyərlər var. O dəyərləri, hərflər görürsünüz dəyərlərdən böyükdür. Amma o dəyərləri bircə-bircə iğnənin ucu ilə qaşıyıb çıxardıb xalqımıza təqdim eləsək, bu bizim xalqımız üçün, bu xalq sənətimiz üçün, muğam dəstgahlarımız üçün çox böyük töhfə olur. Çox sağ olun ki, mənə söz verdiniz. Mən Füzulidən bir beyt yada salmaq istəyirəm. Konkret olaraq bu heç kimə ünvanlanmayıb. İmumən bir məclisdəki söhbət muğamatdan gedir, qəzəldən gedir, muğam ustasından gedir. Orada Füzulinin adı hökmən çəkilməlidir. Necə bizim hörmətli xanəndəmiz Füzulinin Leyli və Məcnundan məşhur qəzəli oxudu Məcnunun dilindən. Deyir ki, gər çox istərsən Füzuli izzətin, az et sözü. Kim çox olmaqdan qılıbdır, çox əzizi, xar söz. Mən sizə bir sitat oxumaq istəyirəm bu kitabdan. Bu çox vacib sitatdır amma. Əgər Şuşa şərqin qəribə bir formulasını, əgər oxumursansa, deməli Şuşa deyilsən, yaradan musiqi akademiyasıdır. Şuşanın nadir musiqi mədəniyyəti uzun illər ərzində çoxsaylı müğənni, musiqiçi və şairlər tərəfindən yaradılıb. Çox yerlərdən bura bir məqsədlə gəliblər, Şuşa xanəndələrinin səsinə qulaq asmaq və ya onların ustalıqla ifa etdikləri muğamın sirlərinə yiyələnmək. Şuşa evlərinin divarlarında o vaxtlar şöhrət tapmış şərq gecələrində çıxış edən muğam ustalarının şakrak zəngulələri hələ də əks səda verməkdədir. Hacı Hüsü, Sadıqcan, Mirzə Muxtar, Bülbülcan, Cabbar Qaryağdıoğlu, Bülbül, Keçəçoğlu Məhəmməd, İslam Abdullayev, Məşədi Məmməd Fərzəliyev, Məcid Behbudov, Xan Şünski, Seyid Şünski. Şuşaya musiqi şöhrəti gətirmiş gözəl xanəndələrin hamısının adlarını sadalamaq çox çətindir. Bu gözəl sözlər Azərbaycan Respublikasının birinci vitse-prezidenti, bu gözəl salonun tikilməsinin təşəbbüskarı, onu bax bizə və gələcək nəsillərə bəxş eləmiş, muğam sənətimizin, klassik irsimizin böyük himayədarı Mehriban xanım Əliyevəyə məxsusdur. Biz fəxr edirik ki, bugün siyasi həyatımızda olduğu kimi, mədəni həyatımızda və muğam ifaçılığında da qadın xanəndələrdə, kişi xanəndələrlə bərabər böyük sənət uğurlarına imza atırlar. Mehdi Məmmədov vaxtı ilə yazırdı ki, Azərbaycan qadınının səhnəyə gəlməsi, bu çətin sənət meydanında qələbələr əldə etməsi əsl hünər dastanıdır. Bizim böyük qadın xanəndələrimizdən Şövkət Rəhbərova, Sara Qədimova, Həqiqət Rızayeva, Rübabə Muradova, Zeynəb Xanlarova, Nəzakət Məmmədova, Qəndab Quliyeva, Yaqut Abdullayeva, Gülyaz və Gülyanaq Məmmədova bacıları, Nəzakət Teymurova, Aygün Bayramova, bir çox başqaları bu qəhrəmanlıq dastanının bu və ya digər səhifələrini yazıblar. Və adını çəkmədiyim çoxlu sayda xanım xanəndələrimiz. Və onlardan biri
ən istedadlarından biri, öz şakrak ifası ilə şəxsən mənim həmişə çox maraqla dinlədiyim və həmişə gözlədiyim ifasını ekrandan efirdən Sevinç xanım Sariyeva, gözəl muğam ustamız, Qarabağımızın yadigarı və yetirməsi olan Sevinç xanım məclisimizdə iştirak edir. Mən böyük məmnuniyyətlə Sevinç xanım Sariyevanı, Respublikanın əməkdar artistini səhniyə dəvət edirəm. Alqışlayaq gəlin Sevinç xanım. Oh,
yarıştamız her yeri kalam aydınım. Çok sağ olun, sahnemizin sevinci. Bir de alkışlayak Sevinç Hanım ürəkdən bu güzel ifasına göre. Çok sağ olun. Allah bu güzel sesi koysa hiç zaman çok görmesin. Həmişə sahnemizin sevinci olasınız. Bu kitabın Arya Ersiyə gəlməsində büyük xidmətləri olan şəxslər var. Onlar Gülseyn müəllimə həm mənəvi cəhdən dəstək durublar, həm də bilavasitə öz məsləhətləri ilə, öz işləri ilə ona kömək olublar. Onlardan biri də, bax bu birinci sırada əyləşmiş mənim əziz qardaşım, qoy hələ gəlməyə tələsməsin, biraz onu tərifləyim, layiq olduğu sözləri deyim, Turan İbrahimovdur. Turan İbrahimovu neçə illərdir mən tanıyıram, həm də Əzizə xanımın, bizim ölməz yaşımızın yadigarı kimi, bu dünyada qalmış səsi kimi, bu dünyada qalmış sözü kimi, onun ideyalarının təbliğatçısı, tədqiqatçısı kimi tanıyıram. Və Əzizə xanıma bəslədiyi bu böyük sevgiyə görə, Əzizə xanımın irsinə göstərdiyi bu böyük məhəbbətə görə bir Azərbaycan ədəbiyyatının nümayəndəsi olaraq şəxsən öz adımdan bir oxucu kimi Turan müəllimə mən ürəkdən gələn səmimi minnətdarlığımı bildirirəm. Bu kitabın Arya Ersiyə gəlməsində göstərdiyi köməyə görə ona dübarə öz minnətdarlığımı bildirir və onu ürək sözlərini bizlə bölüşmək üçün səhniyə dəvət edirəm. Hamınızı salamlayıram. Əlbəttə ki, məni üçün burada danışmaq həm asandır, həm çətin.
çətindir. Ona görə ki, musiqiçilərin arasında danışıram və musiqi tədqiqatını aparan bir adam haqqında danışıram. Mən özüm neftçi və riyaziyyatçıyam. Düzdür, Əzzananın əsərləri üstündə böyümüşəm, onların çapı ilə də məşğulam, bunlar da görülür. Bizim Gülsə müəllimlə tanışdığımız da bilavasitə Əzzananın sayəsində olub. Keçən il Mirzə Güllər haqqında onun yazdığı Bir Səsin Faciəsi kitabı çap olunmuşdu. Olan kimi də bir də gördüm, Gülsə müəllim yazıb ki, o kitabı mən istəyirəm. Dedim, gətirə bilərəm, amma gəlib ev muzeyini görsəz daha məsləhətdir. Doğrudan da xəstəliyinə, heç bir şeyə, yaşına baxmadı. Getdim, onu gətirdim və bizim bu fəaliyyətimiz başladı. Bu bizim onunla etdiyimiz üçüncü tədbirdir. Qısa danışım, mənim bu işdən nədən bu əsas prosesi başa düşmək? Gülsəm müəllim işi əvvəlindən başlayıb sona çatdıran adamdır. Niyə? Başlayır, dəyirmi stol, araşdırmalar aparır, müxtəlif ətrafında bir yaxşı qruppa yığır. Bu, elə bir komanda yaradır ki, bu komanda ona müxtəlif sahədən yardım eləsin, müxtəlif informasiyalar, müxtəlif adamları gedib intervyu eləyir. Bu işdə, məsəl üçün, nə bilim, bəlkə bir 6-7 adam, hər birinin intervyuları da kitaba daxil olunub, bunları eləyir. Və Gülsəm müəllimi ən yaxşı elədiyi həm mediada, həm sonunda kitaba çatdırır. Bu, çox önəmli bir şeydir. Burada, əlbəttə ki, mən dedim ki, riyaziyyatçıyam, mən rəqəm görəndə nəsə başa düşürəm. Bu, plastinkaların, valların üzərində rəqəmlər görürdüm. Və Gülsəm müəllimə deyirəm ki, gəlin biz gedək bizim sevimli səs arxivinə. Mən onlarla Xalidə xanım Fərəcullayeva və o komanda ilə çox işləmişəm ananın səs yazıları üzərində. Dedim, gəlin gedək ora. Və getdik, iki dəfə ya üç dəfə getmişik. Bir dəfə Mirzə Güllərlə əlaqədar getdik və onun ikinci valını tapdıq orada ki, o səs məlum deyildi, ədəbiyyatda yazılmamışdı o barədə. Amma bura getdik və burada biz çox qəribə bir şeylər tapdıq. Və biz, mən gedəndə birinci sualım Xalidə xanım yapışı, o sualım o idi ki, Xalidə xanım, bu rəqəmlər var, ola bilməz ki, burada kartotek olmasın bunların. Çünki bu firmalar axı bunu nəsə yazıblar, bu rəqəmi boşuna yazmazlar. Və Xalidə xanım çox böyük bizə zövq verdi, attı iki dənə kartotekanı. Biri Pate firması fransızların, biri də Sport Rekord, hansı ki almanlar Varşavada olan bir şeyə. Və bu kartotekada müəyyən suallara nöqtə qoyuldu, nida qoyuldu. Qarışdıranlar var idi, məsəl üçün Məşədi Məhəmməd iki nəfər olub, biri Hüseynov, biri Fərzəliyev, ilkində qarışdırırlar, yox, bu həmin adamdır. Amma burada, bu Şuşalı deyil, Bakılıdır. Yox, burada biz Pate firmasının çap elətdirdiyi, həmin orada daxil eləmiş bir səhifədə, şəkilin həm yuxarısında, həm aşağısında dörd yerdə yazılır ki, bir yerdə yazır Əskəlibba ilə Qarabağlı, sonra yazır Şuşinski tenor, aşağıda yazır Məşədi Məhəmməd Əskəlibba ilə Şuşalı və Rutça Məşədi Məhəmməd Fərzəliyev Şuşinski. Bütün yəni bu suala nöqtə yeri qoyur. Yəni bu adam heç cür Bakılı ola bilməzdi, çünki bu Şuşalıların yanında çap olunmuş bir şeydir. Bunlar da, çünki qəribəsi o idi ki, o plastinkalar, vallar çap olunan yerdə nələrə rast gəldik. Gördük ki, Cabbad Qarayağda oğlu ilə Keçəçi Məhəmməd, Keçəçi oğlu Məhəmməd, Keçəçi, düz demişdi. Dördünün bir yerdə xoru var. Hətta belə xorlar var. Və biz riyaziyyatçı beyni ilə o cədvəlləri orada salmağa çalışdıq. Çünki bu cədvəllər orada olandan sonra burada olan tələbələr ki gəlib, onlar gedib onu tapacaqlar. O arxivlərdə. Mən istərdim ki, buradan elə bizim o sevimli səs, dövlət səs yazıları arxivinə öz təşəkkürümüzü bildirək ki, bunları bu cür qayğı ilə qoruyub, saxlayıblar. Məsəl üçün, biz Mirzə Güllər üçün gedəndə gördük ki, bu vallar yarı sınıqdılar. Və şənbə bazar günlərində onlar o dörd yazını, bilmirəm nə üsulla, o bərpa eləyib bizi üçün köçürtdülər.
və onların bu işinə görə, bu Azərbaycan muğamına qarşı olan məhəbbətlərinə görə buradan biz onlara öz təşəkkürümü bildirəm. Gülsəm müəllimə təşəkkür edirəm ki, məni bu aləmə də artıb gətirdi və bu aləmdə biz doğrudan da hələ biz fəaliyyətimizi təzə başlamışıq. Və o komandadan danışdım, bu komandada gənc var idi. Amin namazlı 17 yaşlı. Deməli hardasa bir 50 il 60 il hələ biz bu söhbəti gələcəyə aparacaq. Bugün 20 yaşlı tələbələr oturub və buna mən çox sevinirəm. Deməli bir 50 ildən sonra da bu gün haqqında danışan adamlar olacaq. Bir daha sizə Gülsəm müəllim bu işlər üzdə uğurlar diləyirəm və biz həmişə sizin yanınızda olacağıq. Nə ilə başarırıqsa kömək eləyəcəyik. Sağ olun, var olun. Turan müəllim, mən sizə minnətdaram. Adətən bu məclisdə görürəm yorğunluğa əmələ gəlib, nəsə mən bir replik atıram. Deməli, Vamiq Məmmədəliyev, xalq artisti, bizim hamımızın tanıdığımız və sevdiyimiz. Heyf ki, o gəlmədi bugün, çünki xəstədir, soyuqlayıb. Deməli, biz bu kitabı yazarkən, Əsəd müəllim, bax, Hacı Aqilgilə getmişik, sonra Vamiq Məmmədəliyevgilə getmişik, çox yerə getmişik. Vamiqilə gedəndə, indi maşında gedirik, mən deyirəm, Vamiq müəllim, biz gün ortaya qədər gələk, yoxsa gün ortadan sonra, deyir ki, başa düşmədim, o nə sözdür? Deyirəm, gün ortaya qədər gəlsək, gün orta yeməyi verməlisən. Yox, axşama doğru gəlsək, ucun verməlisən. İndi bunun hansını eləyək? Dedi, əşin, narahat olma, biz gün orta yeməyi də verərik, ucun da verərik. Yəni, ucunə düzdür qalmadı, amma çox gözəl yemək verdi bizə, çox sağ olsun. Və Hacı Aqil. İndi Hacı Aqil gələ, mən istəyirdim kitabı aparaq verək. Yaxşı onun yoldaşı, çox gözəl yeməklər pişirir. Yəni, bizi qonaq eləyər də. Amma Hacı Aqilin də tərk kimi evi yandı. Evi yandı, evinin bir tərəfi. Özü də harası yansa yaxşıdır, mətbəx. Mətbəx olmayandan sonra biz nə tərk edək ora? İndi deyirəm ki, Hacı, nə oldu? Deyir, əşi, bunun işi uzundur. Hələ bura nə bilim, nə var? Nə var? Dedim, Hacı, yaxşı, Hacı, gələsi olmadıq. İndi nə vaxtsa qutaracına dinən gələk. Biri sizinlə bunları danışıram, çünki çox rəsmi gedəndə insanlar yorulur da, 5 dəqiqə belə şey danışanda biraz dincəlirlər. Bizim 2-3 nəfər çıxışçımız var, amma mən bir şey deyim sizə. Gəlin 3 dəqiqədən artıq danışmayaq da. Çünki kitab sizdədir, hamıya da paylamışıq. O kitabı heç çox tərifləməyə ehtiyac yoxdur. Mən də tərifləməyə ehtiyac yoxdur. Yəni, tərifləyirəm, amma tərif yaxşı idi. Kim deyir, tərifi xoşlamıram, mən inanmıram ona. İndi Əsəd müəllim, kimə sizdən söz verir? Orada bax, kitabın redaktorudur sonra. Mustafa Kəmərli buradadır. Söz verməmişdən öncə, mən Mehriban xanımdan bayaq oxuduğum sitatdan o məşhur xanəndələrimizin adını bir daha oxuyacağım. İcazənizlə, onların bəzilərinin, demək olar, hamısının büstləri var. Onlar mən, büst var orada, 30. Bəli, buradan bir çoxlarının adını Mehriban xanım çəkibdir. Mənə elə gəlir ki, bizim xalqımız onların adını heç bir zaman unutmamalıdır. Hacı Hüsü, Sadıqcan, Mirzə Muxtar, Bülbülcan, Cabbar Qaryağdoğlu, Bülbül, Keçəçioğlu Məhəmməd, İslam Abdullayev, Məşədi Məmməd Fərzəliyev, Məcid Behbudov, Xan Şuşinski, Seyid Şuşinski. Alqışlayaq onların böyük sənətini. Bu kitabın Ariyersiyə gəlməsində mən çox sevinirəm ki, bir kollega kimi həm də qürur duyuram ki, mənim yazıcı dostum Kənan Hacının da əməyi var. Kitabda yazısı gedən müəlliflər içərisində Kənan Hacı da çox gözəl bir yazı yazıb. Bugünlərdə də Kənan Hacının Ədəbiyyat qəzetində Qarabağ mövzusuna yazılan romanlar haqqında böyük həcmli bir yazısı getmişdi. Yəni, sözümüz də bizim, səsimiz də, muğamatımız da, ədəbiyyatımız da Qarabağ sevincini yaşayır bugün. Bu, sadəcə olaraq mən bir də təkrar edirəm. Bir xanəndə barədə kitab deyil. Bu,
Azərbaycanın Şuşa qələbəsinin müqamət sahəsindəki ifadəsi. Bu Azərbaycan müqamətinin qələbəsidir. Üzeyir Hacıbəyovun qələbəsidir. Şuşanın qələbəsidir. Füzulinin qəzəllərinin qələbəsidir. Qarabağın tarixi xalqı, insanı kimdir sualına verilən bir kitab səviyyəsində cavabdır. Orada yaşamağa kimin daha çox haqqı var? Ora kimin vətənidir sualına verilən? Ən gözəl bir cavabdır. Qarabağ şikəstəsini yaradan xalqındır Qarabağ əlbəttə ki. Və Gülüsey, çox hörmətli Gülüseyin müəllim özünün bu kitabı ilə bu həqiqəti həm də dolayısıyla təsdiq edir. Mən böyük məmnuniyyətlə kitabın yaradılmasında əməyi keçən şəxslərdən biri kimi yadçı dostum Kənan Hacıya söz verir və ürək sözlərini bizlə bölüşmək üçün onu səhniyə dəvət edirəm. Alqışlayaq. Hər birinizi salamlayıram. Biz muğam tariximizə baxanda çox parlaq şəxsiyyətlərlə rastlaşırıq. Bayaq adları sadalandı, Məşədisi, Hacı Hüsü, Keçəçi oğlu Məhəmməd, Keçdazlı Haşım olub, Seyid Mirbabayev olub və digər parlaq şəxsiyyətlər olub ki, bizim muğamatımızı bugünkü günə qədər gətirib çıxarıblar. Gülsəm müəllimə və bütün muğam sevərlərə bu kitabın araya ərsəyə gəlməsində xidmətləri olan hər kəsə mən sonsuz təşəkkürlərimi bildirirəm. Bir şeyə qeyd eləmək istəyirəm ki, biz Gülsəm müəllimlə demək olar ki, bu kitabın redaktəsi prosesində gün ərzində bəlkə də bir 3-4, bəlkə də 5 dəfə telefonla əlaqə saxlayırdıq. Elə kitablar var ki, müəllif onu yazır, redaktora verir və sonra bu redakta prosesindən sonra baxır ki, hə, burada hansı redaktələr olub və s. Amma Gülsəm müəllim mənlə hər gün 5-6 dəfə əlaqə saxlayırdı. Hər cümlə üzərində demək olar ki, biz məsləhətləşmişik, müştərək iş aparmışıq. Bu kitabın yazılması prosesi də mənim gözümün qarşısında baş verib. Yayın qızmar günlərində əziyyətli belə deyək, o əziyyətə qatlaşmaq, səbirlə, hövsələ ilə kitabın, belə deyək, hər səhifəsini yazmaq, araşdırmaq, burada Dilqəm Əhmədin də xidmətlərini yada salmaq lazımdır. Dilqəm Əhməd də Türkiyədən Azərbaycana gələndə Məşədi Məmməd Fəzəliyevin Türkiyədəki fəaliyyəti ilə bağlı afişaları gətirmişdi, o da kitabda öz əksini tapıb. Onun da adının burada xatırlanması vacibdir. Gülsəm müəllim, təbrik edirəm. Bu işdə sizə böyük uğurlar arzulayıram. Bizim muğam tariximizin hələ xeyli açılmamış səhifələri var. Yəqin ki, Məşədi Məmməd Fərcəliyev haqqında yazdığınız kitab son deyil. Bunun ardı da gələcək, davamı olacaq. Uğurlar arzulayıram, təbrik edirəm. Kənan, çox sağ ol. Deməli, bu naşirlər də kino operatorlar kimi görürsən, pərdə arxasında qalır. Kitabın naşirinə də gərək sağ ol deyək, Yusif İlhamoğlu. O buradaydı, gedib getmək bilmirəm, amma ona da mən sağ olumu çatdırıram. Mən hələ çox orta məktəbdə oxuyurdum, ya bilmirəm, təzə qutarmışdım. Bir roman çap olundu Qarabağın tarixi ilə bağlı, Pənahəli xanın faciəli ölümü ilə bağlı. Çox qeyradi bir roman idi Xallı Gürzə və sonralar mən o romanın müəllifinin, yəni Mustafa Çəmənlinin ədəbiyyatımıza, mədəniyyətimizə, incə sənətimizə dair çoxlu kitabları və yazılarını deməli, oxudum. Sonra iş elə gətirdi ki, o mənim ilk kitabımın redaktoru oldu. 2001-ci ildə Elm Nəşriyyatına çıxan kitabımın Qədim Türk Ədəbiyyatının Lingvistik Poetikası kitabının. Sonra elə yenə də iş gətirdi ki, o mənim kitablarımdan daha birinin, Xalq Yazısı Elçinin yaradıcılığına həsr olunmuş 13-cü gecə kitabımın da redaktoru oldu. Və indi Mustafa müəllim, mən çox məmnunam ki, bizim məclisimizə iştirak edir. Kitabda yazısı gedən müəlliflərdən biridir. Və mən Qarabağımızın həm tarixinin, həm də mədəniyyətinin tədqiqatçısı kimi hesab edirəm ki, onun bu məclisdə çıxış etməyə haqqı olan şəxslərdən biridir. Buyurun, Mustafa müəllim, böyük məmnuniyyətlə biz sizi dinləyirik. Xoş sözlərə görə də çox təşəkkür edirəm. Nə axşamdır, nə səhərdir. Hər vaxtınız xeyir olsun. Bilirsiniz, doğrudan da
mikrofon qabağına gələndə nə qədər içində söz verirsən ki, çox qısa eləyəcəm. Elə axşamınız xeyir deyib düşəcəm, amma görürsən mikrofon adamı istər-istəməz çəkir. Demək, mən sizə deyim ki, nə qədər gözəl yazırsan yaz bir xanəndədən yaxud da musiqiçilərin tarzənin, kamançasının, uçalanın, qaboyçalanın, nə qədər gözəl yazırsan yaz, oradan xanəndənin səsi ucalmır ki, ucalmır. Bu mümkün deyil. O ilahinin o insana bəxş elədiyi elə bir istidaddır ki, əlbəttə məlahətli səsdən söhbət gedir. İndi bugün kompüterlə düzəldilən, min bir hoqqı ilə olan səsdən, təbii səsdən söhbət gedir. Həqiqətən nə qədər duyar insan olursan ol, nə qədər incə qəlb sahib olursan ol, nə qədər onu incə yazırsan yaz, qeyri-mümkündür, onun səsi oradan eşidilmir. Amma təəssürat yaranır. Yəni, təəssürat yaranır. İndi mən özüm də bir çox, bircə kəlmə deyim ki, 2001-ci ildə fikirləşdim ki, xanəm haqqında məndən əvvəl yazıblar da, Vəli Məmmədov sağlığında yazıb, Firdun Şünski ölümündən sonra yazıb. Yaxşı olar ki, mən onu tanıyan, hələ həyatda olan insanları danışdırım, yazım. Siz təsəvvür eləyin ki, 2001-ci ildə 32 adamı danışdırdım, xatirəsini yazdım, 2001-ci ildə çıxdı, 2019-cu ildə Muğam Mərkəzinin təşəbbüsü ilə çıxdı, mənim bir qədər də redaktan, mənim əsas əlavələrlə. Mən heyrətdə qaldım, torpaq sanı yaşayasanız, 2019-cu ildə artıq danışdırıb xatirəsini yazdığım adamlardan, hamısı görkəmli şəxsiyyətlərdən, hamısını musiqi mədəniyyət tariximizdə öz yeri olan insanların 26 nəfəri dünyasına dəyişmişdi. Bilirsiniz nə var? Biz indi Məşədin Məmməd Fərzəliyevi, Gülseyin müəllimə təşəkkür edirik ki, arayıb, araşdırıb, nə isə çıxardıb. Amma biz yazanların, xüsusən sənətşünasların, mən özümü musiqiçi hesab eləmirəm açıq, xüsusən sənətşünasların, musiqişünasların birinci məramı olmalıdır ki, yanındakının görsün, öz müasirini görsün. Öz müasirindən o yazmasa, necə ki, zaman keçəcək, Məşədin Məmməd Fərzəliyev ilə Məşədin Məmməd Hüseynovu qarışıq salacaqlar, heylə bir gün də gələcək. Ona görə biz öz dövrümüzün insanlarına qiymət verməyə də bacarmalıyıq, klassiklərimizlə yanaşıq. Mən belə düşünürəm. Tələbə idim, amma Azərbaycan radiosuna çoxlu yazılar yazırdım. Sovetskinin Mustafa Süp küçəsində kirayədə yaşayırdım. Amma radio verilişlər yazanda o zaman radio televiziyadan daha geniş yayılırdı. Çünki televizorun verilişləri məhdud saydıydı. Birdən qapı döyüldü. Ev sahibi evdə olmadığına gün mən özüm qapını açdım, gördüm ağ saçlı, yaşlı, nurlu bir xanım gəldi içəri, dedi ki, oğlum sən o radioda hərdən verilişlər yazan belə, dedim ki, bəli mənəm. Dedi ki, mən sənə bir şəkil gətirmişəm. Mən şəkil aldım, baxdım, dedim, daha kimdir ki, dedi, bu Məşədi Məmməd Hüseynovdur, mənim qohumumdur. İntihasib bilirsən nədir, bu məşhur söz var, deyir ki, ondakı yaşım olaydı, amma indiki ağlım olaydı. Dərhal reaksiya verə bilmirsən də, harada yaşayırsan, kimsən, nəsəsən. Mənə şəkili verdi, dedi ki, bəs bu Məşədi Məmməd Hüseynovdur, mənim qohumumdur. Dedim, səssiz adı qalıbmı? Dedi, yox, qalmayıb. Amma Hüseyir bəyin yanında dərs deyib. Sonra zaman keçdi, mən işte oradan da gözləməzdim. Və bir şey də deyim ki, 1980-ci ildə rəhmətli Möhbədin Səmədin, jurnalist Möhbədin Səmədin, Nağıllar Yalan Olmur kitabının ilk redaktoruydum. Orada məni tutan bir şey oldu. Orada Möhbədin rəhmətli mərhum sənətkarımız Əhsən Dadaşovun öz dilindən olduğu kimi ora yazmışdı ki, mən tarın nəyə qadır olduğunu 1900 ilin ola bilər səhv deyəm 61-ci ildə İstanbulda qastrol səfərində olanda bildim. Mən salonda rast çalırdım. Birdən gördüm ki, salondan
yaşlı bir adam oxuyur. Sonra mən onunla tanış oldum. Məlum oldu ki, Məşədi Məmməd Fərzəliyevdir. Mən bundan təsirlənib, biraz da yazılan mənbələri oxuyandan sonra təsirlənib bir Səs Qərib Olmur hekayəsi yazdım. Bu həm də Azərbaycan radiosunda da səslənib. Amma təəssüf ki, mən onun rastını tapa bilmədiyimə görə başqa muğamını səsləndirməyə məcbur oldum. Sonra bu, həqiqətən, Məşədi Məmməd Hüseynovla, demək, Məşədi Məmməd Fərzəli, Məşədi Məmməd deyirlər, mən ona görə elə deyirəm, Məhəmməd demirəm ona görə ki, o elə deyilir. Məşədi Məmməd Fərzəliyevin şəkillərini doğrudan da tutuşduranda mən mat qaldım. Doğrudan da bunlarda çox oxşarlı var. Amma məlumat üçün, bilgi üçün deyim ki, Məşədi Məmməd Fərzəliyev 1929-cu ildə konservatoriyada Üzeyir Hacıbəyovun dəvəti ilə müğaman dərs deyəndə artıq Məşədi Məmməd Fərzəliyev demək, Türkiyə mühacirət etmişdi. Yəni, bunlar eyni adam ola bilməzdi. Buna kimsə familiyasını dəyişməyə nə ehtiyac var? Və bu barədə də mən Gülsey müəllim, mən zəngləşəndə, danışanda bu barədə çox danışdıq. Hətta belə müzakirə açıldı. Mən də dedim ki, belə şeyləri mətbuata çıxartma ehtiyac yoxdur. Amma özlərinə deyərsən ki, filan yerdə, filan səhifə, mən bir kitabımda da onun şəkilini də vermişəm. Məşədi Məmməd Fərzəliyevi Azərbaycan radiosuna mən əlbəttə bir jurnalist, bir yazıcı olaraq ədəbiyyat yönünü bu işlərə yanaşmışam. Azərbaycan, demək, min illik poeziyamızı oxuyub, muğamlarımızın vəsfi silsilə verilişlər yazmışam, musiqi alətlərimizin vəsfi silsilə verilişlər yazmışam radioda. Onda Məşədi Məmməd Fərzəliyevin, mən ən çox çalışırdım ki, klassiklərin səsini orada canlandıram. Onda gedib arxivdən Məşədi Məmməd Fərzəliyevin səsini gətirib vermişəm. Doğrudan da onların Varşavada o xanəndələrin mən üç billəm açığı, onların xor şəkilində oxumağı, gülə-gülə mahnısını oxuyurlar, nə qədər insana zövq verir. Çox gözəl səslənir. Və siz təsəvvür Leyli və Məcnuna nə qədər müraciət eləyib bu insan. Doğrudan indi həyatı gətirməyib. Amma burada sözümün əvvəlində unutdum, gərək ilk dəfə adını çəkəydim. Açıq deyim, Məşədi Məmməd Fərzəliyev bir çox bizim xanəndələrimiz haqqında ilk dəfə mən özüm də onun redaktoru olduğum demək, Azərbaycan Xalq Musiqiçiləri kitabını Firudun Şünsk onu yazıb. Biz onu da ruhu şad olsun, hörmətlə yad eləməliyik. Çünki ilk dəfə onun haqqında geniş o şeir yazan məhz Firudun Şünskidir. Bilirsiniz, hər zamanın qədrini bilmək lazımdır. Necə ki, payız ayı gələndə ağaçdan yarpaqlar tökülür, biz də gözlərimizi yumub açırıq, görür ki, ətrafımız boşalır, dostlar itib, yoldaşlar yoxdur. Ona görə də bir-birimizin qədrini bilək və hər bir sənətkar haqqında saqı ilə danışmaq, onun sənətini təhlil eləmək, doğrudan da bizim sənətşünasların, musiqişünasların işidir, mən onlara uğurlar diləyirəm. Çox uzun danışmaq istəmirəm, bəlkə də uzun danışdım. Gülseyin müəllim doğrudan da son illər bu işinə belə mütəmadi məşğul olur, bizi də dəvət edir, ona görə təşəkkür edirəm. Belə bir iş görür və əlbəttə doğrudan da Məşədi Məmməd Fərzəliyevin burada bir çox kitabda dəyərli şeylər var ki, bilavasitə o valların şəklini vermək, o kataloqu çap eləmək, bunlar hamısı canlı vəsaitdir. Aqil müəllimin də sözünə əlavə olaraq bir şey deyim ki, neçə il bundan qalq adını çəkməyəcəm. Bu musiqi sahəsinin rəhbərlərinə birinə yanaşdım ki, yaxşı olar ki, xanəndələr haqqında, klasik xanəndələr haqqında, necə ki, ədəbiyyat yazıçıların, şairlərin həyat və yaradıcılığı keçir, o şəkildə də doğrudan da lazımdır bu. Bugün gənclər gərək bilsin ki, Cabbar kimdir, Cabbar nə oxuyub, Seyid kimdir, Seyid nə oxuyub, belə bir müntəxabata mən bilən ehtiyac var. Məsəl var, deyir ki, dərvişin hədiyəsi bir yaşıl yarpaq olar. Mənim təzə bir kitabım çıxıb, lap təzə. İlk kitabını mən Gülsey müəllimə bağışlayıram. Bir daha sizi
bu gözəl səbrinizə görə minnətdarlığımı bildirirəm. Heç kəs salı tərk etmədi neçə saatdan bəri. Bu sizin bizim muğamatımıza, klassik irsimizə, bizim Qarabağımıza və ümumən dünyadan köç edənlərin ruhunu olan böyük sevginizin, ehtiramınızın, məhəbbətinizin ifadəsi kimi qarşıladım bunu. Tədbirin bir aparıcısı kimi məsuliyyət mənim üzərimdə idi. Mənə göstərdiyiniz bu mənəvi dəstəyə görə öz iştirakınızla çox sağ olun, sizə minnətdaram və sizə olan bu hörmətimi həm də sizin alqışlarınızla bir qədər də nümayiş etdirmək istəyirəm indi. Çox hörmətli, əziz, möhtərəm Gülhüseyn müəllim. Mən böyük məmnuniyyətlə yenidən sizi mikrofon qarşısına dəvət edirəm. Siz öz kitabınızı Salam Məşədə adlandırmışsınız. Bilirik ki, salamdan sonra bir əleykəssalam da olur. Və əminəm ki, növbəti kitablarınız sizin o əleykəssalamınız olacaq. Bəlkə də Məşədi Məhəmməd Fərzəliyev haqqında ilə bir əleykəssalam kitabınızda olacaq. Mən sizə, bura toplaşan hər kəs adından, Azərbaycan mədəniyyətini, muğamatını sevən bütün dinləyicilər adından, oxucular adından ürəkdən gələn səmimi minnətdarlığımı bildirirəm. Sizə uzun ömür, can sağlığı arzulayıram və bu məclisin səbəbkarı kimi sizə son sözü vermək istəyirəm. Yəni, məclis daxilində son sözü. Bilirəm ki, yeni musiqi ifaları olacaq bundan sonra. Onlar da bir rəmzi məna daşıyır. Ən qocaman xanəndəmiz, Ağa Kərim, Nafiz və ən gənc muğam ustamız 8-ci muğam festivalının qaliblərindən biri Daşqın Kürçali indi burada kül kimi coşub daşacaqlar. Alqışlayaq gəlin onlar bərbaşdan və Gülhüseyn müəllim rəsmlərini. Birinci, mən burada əyləşənlərin heç birini tamaşaçı hesab etmirəm. Niyə? Çünki onlar bizim dostumuzdamız. Elə tələbələr də dostumuzdur. Nazim müəllim mənim çox gözəl dostumdur, familiyası da Kazımovdur. Biz bir-birimizə əmoğlu deyirik. Nazim müəllim, yəni bu kollecin direktoru. Kazımov, familiyam yadından çıxıb artıq. O əleyhissalam dedi, əleyhissalam inşallah Məşədi Məhəmməd Fərzəliyevin məzarını tapanda olacaq. Çünki onu axtarırıq, o tapılmalıdır. O bizim böyük, bəli. Çıxış eləyənlərə, kitab üzərində işləyənlərə, mənimlə həm müəlliflik edənlərə, qarşımıza gözəl, ləziz yeməklər qoyanlara öz təşəkkürümüzü bildiririk. Çalışdıq ki, uzun olmasın. Əgər biraz uzun oldusa da gərək üzülü siyasız. Gözəl oğlana məndən yaşca balacadır. Öz səmimi təşəkkürümü bildirirəm. Yəni, boynuna götürdü bu tədbiri aparmağı. Çox gözəl də apardı Əsəd Cahangir. Bizim həm gözəl tənqidçimizdir, şairdir, esseistdir. Hər bir janrda qələmini işlədə bilir. Hamınıza bir daha təşəkkür edirəm. Əgər kimsə yaddan çıxdısa, xahiş edirəm. Yəni, bir-bir hamını saya bilmərəm. Buzovnadan durub bura gələn mənim dostlarıma təşəkkür edirəm. Əgər yenə deyirəm, bəlkə kimsə danışmaq istəyir, ola bilər. Şüvələndən, Mərdəkəndən, yəni Bakı kəndlərindən hamıya təşəkkür edirəm. İndi də musiqiçilərimizi dedi Əsəd müəllim, onlar da öz ifalarını qutarandan sonra ancaq bizim bir ifamızda qalır. O da Məşədi Məhəmməd Fərzəliyevin Şüşlər təsnif olacaq. Hamdan yan sehvey dünya.
dünyada kemem ben yan her vakti ki camiyim ona dersimde cemem ben ay aman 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 Zahid Ramazan'da ya mene bu tövben verdin Zahid Ramazan'da mene bu tövbeni verdin Git başın için tövbede sabit kademe Benden ne sorursan Dünyanı tutup tenteneyi fezli kemalim Alemleri teshir kılan müteşem emmeyen ayaman aman Yavyan Sümbül ne güşayiş verecek Haltireye gül Sümbül ne güşayiş verecek Hatireye gül Dilbesteyi Ol kakili pirpiç xəməm məyən Sümbül nə güşayiş verəcək Xatirəyə gül Dilbəstey ol kakili pirpiç xəməm məyən Məndən nə sorursan o gülün sirri dəhanin Məhv oldu vücudim, elə bil kim ədəməm məyyən Ənbat-ı məani olur əhyav nəfəsimdən Sün aləmə rav, seyyidi eycaz dəməm məyyən Lütfeyle ey sabi Gene yol cam serşari Kitaref eyleyim Kölümdeki bu renc humari Ne kisem de zerim vardur Ne embarimde bir hebbe Mezey olsun Meni bir çize yarın Lel şehvayuri Canuni Thank you.
gelsin meclise mütrib, elinde saz müzrabi. De gelsin meclise mütrib, elinde saz müzrabi. Çalıp tarı defi, şad eylesin men aşık-ı zari. Ne mellakem, ne tüccarem, ne hani merdüm azarem, metaim şehridir ancak onunda yok karidari. Duran şehir ile bir name apardım şahiran. Dünen şehir ile bir name apardım şahirane. Dedi törkü ne midanem, mera tobe çepin dari. Özü Türk oğlu Türk emma deyir türkü cehalettir. Kudaya müzmehin kıl tehtiden bu alı gazari. Ümidin kesme möcüz yazanan təlim eden dildən. Ümidin kesme möcüz yazanan təlim eden dildən. Gezer bir ermağan tənyək defterin bilçin ütatari. Edib xali nigari ya regülşen deyen gəhlale. Edib xali nigari ya regülşen deyen gəhlale. Basıbdır həsrətindən bayağına dağı siyahlalər. Çəməndə yar izin gördüm, nigar ağlalıyə baxdım. Nə lalə, lalə ruxsarın yanında bir giyahlalər. Xiyali yüzüm gəhlalə. Ay aman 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 ay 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 Thank you.
sərin təl hər Uca dağ başında Uca dağ başında Ceylan yar eylər Ürəyim başında Peykan kan Kimse inanmır sen
göster o gül çöhreni, qoy aləmin ağsın, qoy aləmin ağsın. Yaralı yan dəymə, gülümün butasın əymə. Hələlik tələsməyin. İndi Məşədi Məmməd Fərzəliyevin səs yazısına, Şüşlər muğamına qulaq asacağıq ekran vasitəsilə. Onu dinləyəndən sonra bizim gözəl təqdimatımız başa çatacaq. Çox sağ olun. Oh,